maraqlı faktlar dünyanın hər yerindən. Salam. Bu gün mən sizə maraqlı və təəccübləndirici faktlardan danışacağam. Amma faktlarla tanış olmamışdansan, əvvəl kanalıma abunə olmağı və videomə like vurmağı unutmayın. Gəlin başlayaq. Birinci fakt 40 ayağı nəçi ayağı var? Mərd keçib 30-dan tutmuş 750-yə qədər hazır rəqəmin desəniz, uduzmasınız. Bircə 40 rəqəmi üzərində ısrar etməyin. Çünki tədqiqatçılar məs 40 ayağı olan 40 ayağı hələ tapmayıblar. Elmə 13000-ə qədər 40 ayaq növü məlumdur. Növünə və yaşınınə aslı olaraq bu həşəratların ayaqlarının sayı dəyişir. Təzə doğulmuş 40 ayağın cəmi Bir neçə cüt ayağı olur. Sonradan onların sayı sürətlə artır. Bəs niyə onlara belə qəribə ad qoyublar? İş ondadır ki, 40 rəqəmi ruslarda 40 deməkdir. O həm də ruslarda belə bir söz var. Soroq-soroqov. Yəni 40 dəfə 40, 1600 yox, bu saxsız, hesabsız deməkdir. İkinci fakt. Çırğadanın boynuzu nə dəndir? Uzun müddətdir ki, çəkəgadanlar nə ətinə, nə dərsinə, yalnız burunlarının üstündə yerləşən buynuzlarına görə oxçular tərəfindən təqib edilir, öldürülürlər. İndi də bəzi Asiya ölkələrinin qara bazarlarında orta çəkisi 3 kq olan çəkəgadan buynuzun 100 minlərlə dollar qiyməti var. Sözün əsl mənasında buynuzları başına bələ olan çəkəgadanlar təbiətdə nəslin kəsilmə təhlükəsi ilə üzləşmiş heyvanlar arasında 4-cü yeri tuturlar. İnsanların çoxu əmindir ki, çəkəgadan Boynuzu sıx örülmüş qot tüklərindən ibarətdir. Əvvəllər elmində də belə qəbul edilmiş, kitablarda belə yazılmışdır. Lakin mikroskop altında aparılan tədqiqatlar bu təsəvvürün yanlış olduğunu sübut etdi. Çəcədən boynuzu olduqca nazik keratin adlı boynuz maddəsi lifləri ilə örtürüb. Keratin zülaldır. O, insanın saç və dırnaqlarında, heyvanların cınaqlarında, zirəklərində, quşların lələklərində olur. Lakin çəcədən yeganə canlıdır ki, bu nunuzu bütün müşlək ərətindən ibarətdir. Sağ olun. Gələn videolarda yenidən sizinlə olacağıq.